Mən inandırım sizi, bir dəfə qəbula bir xanım gəlmişdi. Dedi ki, mənim 40 yaşım var, anam hələ də məni bıçağa kimi qucaqlamayıb, İradə xanım. Mən nə anamın qucağını görmüşəm, nə anam məni öpüb. Mən onun əziyyətini çəkirəm. Nəsə biz bu texnikanı elədik, o təəssüf edirəm, bağışla məni, minnətdaram, sevirəm səni. O qəbullanmaq duaları oxuduq və bir də gördüm, axşam mənə yazır, İradə xanım möcüzə. Mamam bizə gəlmişdi, divanda oturmuşdu. Birdən əllərini uzatdı, dedi, gün qızım, gəl bir səni mən qucaqlayım, öpüm. Ömür boyu səni də qucaqlamayıb, nə öpəmiş, İradə xanım bu necə işləyir? Deyirəm, sən Allaha o qədər təvəkkül eləyib, buraxırsan Allahı nə təyinə. Onu da eləyən Allahdır. Yəni ki, birdən-birə 40 ilə ana necə dəyişsin, onu dəyişdirən Allahdır. Biz kimik ki? Sadəcə sən burada gəri bıraxasan bunu. İnsan bıraxa bilmir. İnsan həmişə beyni ilə fikirləşir ki, məsələn, yogada oturmuşduq və biz arzular texnikasını elədik. Mən istəyirsiniz, yəni ki, Ramazan ayda insanlara deyim eləsinlər. Deyək əslində. Mən üçün problem deyil, prosto veriliş bilmirəm, haçan çıxacaq. Ona görə də... Çarşarıq tez çıxsın, Rədə xanım. Ramazan ayına görə. Və o texnikarı qızlara deyirəm, insanlara deyirəm ki, eləyin. Birdən qız yaza-yaza deyir ki, İradə xanım, haçan texnikanı təkrar eləmək olar? Deyirəm, nədir ki? Birdən da olmadı bu, gələn dəfə haçan təkrar eləyə bilərəm? Deyirəm, gözə sən burada oca blok qoydun beyninlə. Ki, bu olmayacaq. Deməli, sənin inancın Allaha yoxdur. Sən özün hər şeyi bağladın. İnsan özü mətəl olur. Yəni ki, nə kimi insan öz beynin, öz fikirlərinə kapatdır bütün qapıları. Valla bunu da verən Allahdır, bunu da verən Allahdır. İstəsə bircə huzurla versin. Deyirəm, asan yolunu huzurla istəyir. Valla elə kreslo verəcək, kreslonun dərdindəsiniz. O kreslonda otura-otura məliyəcəksiniz. Deyirsiniz, istəmirəm bu kreslonu. Bu nə idi, mən bunu belə fikirləşmirdim. Ona görə də burada çox önəmlidir düzgün ifadəni verməyə. Və insanda beyində həməşə negativ fikir, o dediyimiz o məsələ, o da negativ fikirdir. Gərək deyilsən ki, dəyən, o beynindəki o pis fikirə dəyən, hər şey mükəmməl keçəcək və mən hər şeydən razı qalacaq. Hər şey mükəmməl keçəcək və mən hər şeydən razı qalacaq. Hər şey mükəmməl keçəcək və mən hər şeydən razı qalacaq. İyə bıraxırsınız.